Hoş gördük hər birinizi, əziz tamaşaçılarımız. Firmamızın efirində yenidən mən yeganə sizlə bərabərəm. Bir həftədən sonra yenidən. Bugün müsahibim var, təbii ki, müsahib olmalıydı. Amma müsahibim kimdir? Mən deyərdim ki, o firmamıza gələndə ilk vaxtlarda, mən ona bir dəfə sual vermişdim ki, siz qol gücünüzü göstərəcəksiniz. Demişdi ki, xeyr, burada əsas sözdür, dildir, beyindir. Amma nədənsə, heç də belə olmadı. Elə mən deyənlər düz çıxdı. Xoş gördük, Murad. Xoş gördük. Necəsiniz? Yaxşıyam. Boksör, boksçu. Murad, xatırlayırsınız o sualımı? Bəli, bəli, yadımda. Bəs niyə dediklərinizin əksini göstərdi zaman? Xeyr, yəni heç kimə qol gücü göstərməmişəm. Orxan, Murad, Fuad, sadalayım hamısını. Xeyr. Olur yəni əsəbləşəndə. Əsəbləşəndə. Əsəblərimi bəli idarə edə bilmirəm. Arada olur, amma yəni ki yumruq heç kimə atmamışam. Yəni hələ atmamış da, amma yəni az qalıb ki qalmaqal yaradıb, yəni təzyiq göstərəsiz. Olub, amma yəni ki, eləmərim elə bir şey. Eləmərsiniz, mən inanıram ki, onu eləyərsiniz. 100%-lə də təbii ki, yaracaqsınız, yola salar sonra. Əlbəttə ki, olmamalıdır. Nə olsun ki, siz idmançısınız, çox gözəl ölkəmizi təmsil edə bilərsiniz. Yəni, bunu bu formada nümayiş etdirə bilərsiniz, amma firmada qol gücü ödəmək deyil ki, insanları döymərisiniz. Xeyr, yəni, o xanımlar bir-birlərini, saçlarını yolları. Düzdür, xeyr, yəni, mən heç vaxtı özümdən kiməsə zor tədbiq eləmək fikrində olmamışam. Üstümə gəliblər, sadəcə özümün müdafiə olub. Orxan sizin üstünüzə gəlmişdi. Orxan mənim üstümə yox, qızların üstünə gəlmişdi. Orada Həmidə də vardı, mənə xoş gəlmədi. Həmidə olmasaydı, heç bir söz deməyəcəkdiniz. Bəlkə də deməzdim, amma söhbət məndən gedirdi. Mənim söhbətimi gəlmişdi, əll eləməyə oldu qızlarla. Ona görə onlar baş verirdi. Bəs Fuadın nə günahı var idi? Tələdiz divara. Fuadın günahı onda idi ki... O da Həmidə. O da Həmidə. Başı girməyə yer burnuna soxurdu ona görə. Qısqancıq nümayiş elətdirirdiniz? Xeyr, qısqancıq deyə bir şey yox idi. Haqsız yerə gəldi, söhbət elədi ki, bu söz ki... Məncə, Fuad həm də, daha doğrusu, Fuad həm də Həmidə ilə yaxın dost olub. Və sizin də ürəyinizdə bu xal qalıb. Nə vaxtsa bir zaman gözləmiş, fürsət gözləmiş ki, saxla zamanı, gələr zamanı. Yəni, vaxt o vaxt idi ki, siz də Fuaddan qısas aldı sanki. Xeyr, mən Fuaddan qisas almamışam, nə də heç vaxtı qısqanmamışam. Ola bilər, bəli, dost ola bilərlər. Sizə xoş deyildi? Xoş deyildi, təbii ki, xoş deyildi. Yəni, onda bizim heç həmin deyilə münasibətimiz də deyildi, ciddi deyildi. Yəni, sadəcə Fuadın elədiyi haqsızlıqlarına görə gözümləmişdi. Murad, deyirsiniz ki, onda mənim münasibətim həmin deyilə ciddi deyildi. Ümumiyyətlə, sizin üçün ciddi münasibət nədir? Ciddi münasibət təbii ki, bir qızı tanımaq üçün. Günlər kifayət deyildi, yəni aylar, illər lazımdır ki, onun özünə məxsusluğunu öyrənəsən, yəni ki, xasiyyətini, xüsusiyyətlərini biləsən ondan sonra. Həmidəni neçə aydır tanıyırsınız? Neçə ay deyil. Aylar, illər deyirsiniz, onun görə soruşuram. Mənə üçün kifayətdir yəni ki. Artıq kifayətdir, yəni ciddi münasibət ona görə soruşuruldu ki, sizin üçün nə ifadə edir? Mənə üçün onu tanımaq yəni kifayətdir. Deyərdim ki, 5 ənin kimi tanıyırım. 5 ənin kimi? Bəli. Həmidənə sizin üçün digər xanımlardan fərqləndirəm. Bax, hansı xüsusiyyətlərdir? Digər xanımlardan yaxşı sualdır. Yəni, buradakı firmadakı. Digər xanımlardan fərqləndirəm. Yəni, gəldiyi gündən fikir verdim hərəkətlərinə. Deyincə, bıraxdım zamana. Yəni, gördüm ki, öz sözün deyəndir. Yəni, mən ona hətta dostluğumuz, ümumiyyətcə münasibətimiz yox idi. Ardısa söhbət edə bilərdik. Amma yəni, gördüm öz sözünü deyəndi, yəni, arxasında durandı, bəzi hərəkətlərinə bir az ara verdim, baxdım, yəni... Müşahidə elədik, kənarda mı? Müşahidə elədim, bəli. Bu, mənim həyatımda olacaq şəxsdir, kişidir. Yəni, zövqümdə olan birisidir. Özü də gözəl xanımdır. Və fikir verirsə, mən hər dəfə bunu müşahidə edirəm, həm də çox danışır-danışır, Murad sakit oturur, Murad danışmır. Yox, onun özünə də demişəm, yəni, onun çox danışmalı. Mənim sevmədiyim xüsusiyyətlərdən biridir. Hətta sizi də müdafiə edir, bunu nəyə pisdir ki? Xeyr, istəmirəm. Hətta 2-3 dəfə demişəm ki, ona mənim ehtiyac yoxdur. Mənim yerimdən danışmaq, ya mənim müdafiə edir, ehtiyac yoxdur. Eşidir sizi? Deyir, amma əməl eləmir. Əməl eləmir. Zaman keçdiyicən eləyəm. Muradın hazırda bir xeyli xanım tamaşaçıları var, fanatları. Onlar bu dəqiqə qulaqlarını bir şəkliyə görürsən, Murad nə vaxt ayrılacaq həmin edə? Var belə adamlar.
xeyir. Yani. Elə bir fikrim yoxdur da, ayrılığı indidən düşünmək nə bilim. Yaxşı bir şey deyil. Yəni ki, mən təbii ki, gələcək planlar haqqında düşünürəm. Heç yəni, ayrılıq haqqında fikirləşmək. Bax, hansı addımı bu fikrə sala bilərsiniz? Hansı addımı yəni ki, evliliyə qədər addım atarım. Evliliyə qədər? Alqışlayıram sizi, həqiqətən də dəstəyə layiqdir sizin münasibətiniz və ümid edirəm ki, hər zaman münasibətiniz davam edəcək. Firmada oğlan iştirakçılar həmişə bir-birləriyle mehriban münasibətdədir, amma nədən siz gəlindən sonra o mehriban münasibətlər yavaş-yavaş pozuldu. Belə deyim də, Yeganə xanım, mən gəldiyim gündən yəni, uşaqlarla da söhbət elədik ki, yəni ki, mən Muradı çöldən tanısam belə, yəni ona da özüm bildirdim ki, ikimizin arasında söhbət oldu, ikili söhbət. Dedim, yəni çöldə tanış olsaq da, mən sənə bazı qardaşım gözümdən baxıram. Burada salam, sağ ol, yəni ki, birliyimizi şey eləməyik, yəni bildirməyək. Sonra deməsinlər ki, nəsə, kimsə ayrı bir şeylə fikirləşməsin deyə. Yəni, ayrı uşaqlarla da, yəni ki, müstəqiləm, yəni. Dedim ki. Amma Muradla problemləriniz yaşandı. Problemlərimiz yaşandı, anlaşılmamazlıq olur olanda. Yəni ki, o da ki, həll elədik, getdi. Əlbəttə ki, firmada, ailədə belə insanın anası ilə, valideynləri ilə, bacı qardaşı ilə problemləri yaşanır və eyni zamanda qaldı ki, yad insanlar arasında. Əminəm ki, bunların ötəsindən gələcəksiniz. Gələcəkdə firmada sizə uğurlar arzulayıram, gözəl günlər arzulayıram və hər şeyin yaxşı olacağını ümid edirəm. Çox sağ olun.